Məşhurların çoxu deyir ki, kimlərə kömək edib irəli çəkirsənsə, 5 gündən sonra zəhmətini itirir. Çağırmışıq görək Elşad Qarayevlə İbrahim Borçalının çörəyini kimlə itirib. Gəl yanıma bundan belə, soruş məni, axtar məni. 5 günlük zamandır, qaçma məndən amandır. Bəs Mina Hüseynə əl uzadanlar çox olub, yoxsa yoluna daş atanlar? Gidənlər pişmandır, yor. Nasıl gider öyle gelir elbet. Şair Şərafəddin İlkin isə yazdığı mahnı sözləri ilə hansı ulduzlara təmənnasız kömək etdiyini açıqlayacaq. Xəzər axşamı bu axşam 18-də Xəzərdə.